Xəstənin vəziyyəti ağırdır, ölür. Yaxınları sizsiz? Кане множество бумага. Кане множество бумага. Lüba, mən izah eləyəcəksəm bunlar kimdir? Biri Rusdur, biri Azərbaycanlı. Bu vahşi divdir. Anekdotdayıq biz. Bu çoban səni hardan tanıyır? Rübabə mənim qrup yoldaşımdır yeznə. Tibbdə bu tupoyla bir yerdə oxumuşuq. Mən tibb oxumamışam ki, baytarlıq oxumuşam. Çoban, sən insansan. Sənin baytarlığın mənim üçün tibb sayılır. Özü də səni ikinci kursun başında vızıldatdılar universitetdən. Oxuyub eləməmsən sən. Nəysə, nəysə. Xəstəyə narkoz verməliyik. Təcili. Narkoz? Yox, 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 olmaz. Günah deyə narkoz. Haramdır. Ala çoban, bu dəqiqə durub bu şvabranı sistem qarışıq sənin təpəvə keçirdəcəyəm. A, böyük ağa danışdı. Medsestra, təcili zəfəran lazımdır. Zəfəran? O nədir elə? Простите, Дана, просто мне стало интересно. Çoban, bu любопытный Varvarova da götür. Basın bayıra. Ruslan, bas bayıra. Ay, elə adamın sizin kimi dostu olacağına, burnunda adenoidi, qabırğasında çatı, böyrəyində daşı, varikaseli, babasili olsun. Böyük ağa, qardaşım, yaşayırsan, turp kimisən? Uşaqlar, biraz da sıx söz, şalğam olacağam. Orada nə yazılıb? Yanıq?